sizi deyib gəlmişəm, ey mənim əzizlərim. Düzün desəm, dünyadan bir ağrı ilə getmişdim ki, bir də qayıdacağım heç ağlımın ucundan belə keçməzdi. Həyat məni yormuşdu. Cahillik, geridə qalmışlıq təngə gətirmişdi. Elə buna görə də başımı götürüb getdim o dünyaya. Üstündən əsrlər, illər keçdi. İndi isə döndüm. O dünyadan salamlar. Babam Cəlaləddin Rumi yaxşı deyib. Adamlar gördüm, əynində paltarı yox. Paltarlar gördüm, içində adam yox. Yaxşı deyib, ha. Mən dirilən kimi dedim bir gəzim bu şəhəri. Baxım nə dəyişib bu ölkədə. Xalqım cəhalətdən yaxa qurtarıb ya yox. Dirildiyimə sevinəcəm, ya peşman olub yenə baş götürüb gedəcəm. Görə-görə gəldim, çıxdım bir məkana. Sordum adını. Dedilər, bura ADA adlanır. Azerbaijan Diplomatic Academy. İçəri daxil oldum. Məni üç bayraq qarşıladı. Qəlbimi qürur hissi bürüdü. Bərək Allah, deyib, bayraqlara baş əyib, ötüb keçdim. Dedim gəlmişkən dərslərdə iştirak edin. Dərsdə tələbələrin müəllimi olan sevgisini, çox maraqlı tədris prosesini gördüm. O vaxt bizim kənddəki rus müəllimləri yadıma düşdü. Dedim yazıq kişi bu günü görmədi, getdi. Bu dərsdən sonra eşitdim lunch vaxtıdır. Bilmədim bu lunch nə olan şeydir. Amma gördüm hamı gedirsə, qoy mən də gedim. Gedib qızları, oğlanları bir yerdə oturan gördüm. Söhbət edən, yemək yiyən gördüm. Bərək Allah, dedim. Yazıq anamın arzusu idi ki, evin pəncərəsi küçəyə açılsın. Yoldan keçən kişilər birdən anamı görər deyə izin verməmişdilər. O yadıma düşdü elə o anda. Lançdan sonra uşaqlar kitabxanaya sarı gedirdi. Mən də gedim, dedim. Gedib minlərlə kitabı bir arada gördüm. Uşaqları oxuyan, işçiləri onlarla mehribanlıqla xidmət edən gördüm. Dedim, heç bizim Qori seminariyasında bu şərait yox idi. Bərək Allah, dedim. Binanın harasında gəzdimsə şüşə divarlar gördüm. Tələbədən gizlənəni, qaçanı görmədim heç. Mən də söz dedim, ha. İnsanın üzü ağ, başı dik olanda niyə gizlənsin ki kimdənsə? Gəzdim, gördüm bu məkanı. Həm qürur duydum, həm ağrıdım ki, neçə keyfli İskandar vardı getmiş o vaxtı. Kaş indi yaşayardıq. Nələr edərdik, nələr. Vallah, əlacım olsa deyərəm, ay Şeyx Nəsrullah. Hardasan, gəl dirilt ölüləri, dirilt ki onlar da görsün bu günü.